Herkese salamlar dostlar. Bugün Car Simulator 2'də devam edirik. Dostlar bugün Car Simulator 2'də yeni bir maşın alma günündəyik. Amma bugün nə alsaq deyə düşünürsünüzsə, bəli, bura giririk. Buradan yeni bir dənə maşın götürəcəm özümə. 166 min pulum var. Ondan nə düşünürsünüz? Onu alasıyor. Məsələn, bu bir ki, ha bu da məndə var idi. Ha bunu alıb yenidən mən polis eləmişdim, amma eləyəcəm yenidən, narahat olmayın. Həmişə tasarımlarımızı eləyəsiyoruz. 213 minə budur. Bax, bunu da taksi eləmişim. Bunu taksiyi yenə əzbərləyəcəm. Bugatti Divo var burada. Bu. Mənim aldığım maşın bu idi. Demişdim ki, bu özü də məndə var. Amma əslində qalsa, mən yenə bunu almaq istəyirəm. Bu qabağımdakini, bax bunu. Bunu bu gün də alım. Nətər olsa mən bunu, dostlar, yenə taksi eləyəsiyəm. 84 min aldım, indi aparım gedim bunu yığdırım yenə. Yığdırımdan sonra halini görmək istəyirəm. Maşın hələ də dəyişilməyibdi. Nə yalan deyim. Maşın dəyişilməyib hələ də. Amma mən bunu yığdırmasını da bilərəm. Aynı sonra gedəcəm yığdırmağa nətər olsa mən bunu. Baxaq görək testimiz nətər. Bundan sonra aldığımız maşınları test eləməyəcək. Nətər olsa bilirik onları. Demək ki, qabağımdan polis keçdi. Polis. Ondan sonra polis mənə qara bilər ki, alt tərəfə polis mənə qara bilər ki, polis. Heç bir şey eləyənməzsən polis. Heç bir şey eləyənməzsən. Nətər olsa polis bizə heç bir şey eləmədiyini də bilir. Amma maşının top speedini əzbərləyənmədim. Top speedi ilə daha nəyimə lazımdır ki? Mən bunu top speedini hepsən ağaracam. Heç də olmaz. Baxım görəm, indi burada polis maşını var. Polis maşını yoxdur. Mənim də cəmdə bunu yığdırım. 2000 pulum varsa mən maşını yığdırım bir qəşəng. Yığdırandan sonra isə yaxın zaman içərisində bir də yenidən taksini eləyəsiyəm mən bunu. Həminki taksimizə eləyib əzbərləyəcəm yenə. Və bu arada ən sonda yemin elə qərarlar aldım. Az sonra ən sonda qərarımı söyləyəsiyəm. Ona görə də hazırda gözləyirəm sizləri. Onlar bana top speedini burada görə bilər. Yox səncə? Bütün durduq yerə oturumuza ora niyə gedir ki? Ne anlayayım, bunu da belə bilənmirik biz. Allah'ım usam nədir? Cənacə bunu yığdıraq. Nə işimiz varsa biraz yox və bunu yığdırırıq elə indicə. Çox pulum yetmir deyəsən mən buna. Dostlar, pulumuz bitdi. Artıq bundan sonra pul qalmadı bizdə. Təkələr də qalmadı. Ulan 564-də bıraq 100 saat yığdırmağa bir dənə rəqibə taxanmaram mən buna. Ona görə başlayacağım Allah qaxa bu reklamlara başlayacağım. Valla mən də reklamlara səbəb oluram da. Allah haqqı nə qədər reklam olar. Amma bir şərt də budur ki, bunun driftini bilmirəm. Ən sona driftini eləyəcəm bunun sonradan. Lap düzlükdə yox. Burada o hədəfdə dayansın, nətər olsa orada qavumuza gələnləri mən öldürəsiyəm. Ay, patladanmadım bir dənə də. Nə deyim, yəni bir dənə də. Şübhəliyə də diqqət eləməliyəm. Çünki nə arırsa da eləsin, şübhəliyə də diqqət eləmək lazımdır.
Patlattım adamı. Adam elə patlattım ki, mənim də maşınım qaldı ya bilə. Polis maşını yenə yoxdur. Ola polis maşının ətrafda niyə yoxdur, ha? Yəni polis maşını ətrafda niyə yoxdur, onu da bilmirəm. Yəni polis maşını hər dəfə çıxardı ətrafda. Necə bir dənə bunu drift eləyək, mən sonra ona qərar verəcəm. Nətər olsa o əlbət çıxacaq polis maşını. Hədə burada altın var imiş. Ha, nə alsan? Sürüşür bitdən. Nə alsan? 38-ə 45. Aldım. Reynə kurtarmaca bir dənə eləyək. Hədəfə gedirəm və burada götürürəm. Rehinə, nə olsa rehinə götürürük bizə gəlişimizdə burada. Ala bu telefonda bitdən nə harır bilmirəm bu tez aldığım, amma hər an bir şeylər olur yəni bizdə. İnan vurmayın da bizə, xahiş da sizdən. Artıq da xahiş. Baxa Reynə qurtarmanın o şeyini sevmirəm ki, şübhəlini buraxmaq istəyirəm, o da şübhəli gəlmir, bax. Sırf ki, bax, habların ölündən, nə alsan? Sırf ki, habların əlindən olur. Bax, gəl, xahiş edirəm, gəl, buraxıram sən olsan şübhəlinin dalında qalma. Ha, aç sağ ol, gəl indi, gəl. Yeni maşını alma səbəbim də odur ki, bir də daha sonraya almayayım, çünki taksini eləyəcəm, nətər olsa mən bunun, əslində. Biraz da pul toplayayım, pulum da qalmadı, nətər olsa, mənim pulum da qalmadı. Bizim yana fitil qarajqada maşınımız var, yox bir dənə burada əksikdir. Hə, qəşəng. Bir dənə maşın alacağım, nətər olsa mən. Mənə şura məstətum. Ha, mahnını eşitmiş ol deyəsən, TikTok'un bir mahnısıdır. Biraz dilimə düşdü ondan. Hehe. $19.900 yani, burada yalan deyəsi bir şey də yoxdur, aldıq. Hədə qavamda benzin bidonu var, aldım. 15 dənə bidonum var, 15. 15 dənə bidon da mənə sərf edir. Bidonları da bacardığım qədər xərcləməyəcəm artıq, yəni mənə əməllicə bidon lazımdır, benzin bidonu, heç bidon qalmayıb. Heç bidon qalmayıb yəni əlimizdə. Driftə baxaq, 5000 toplamalıyam bax. Bitdən yadımda qalmır, amma yenə də qazanıram, amma yadımda qalmır puan. 5000. 5000 toplamalıyam bu puandan. Azlıqla 5000 almaqdan ötəri başlayıram. Və bu arada K24-yə yeni bir güncəlləmə gəlibmiş. Onu da sabahdan etibarən çəkəsiyəm. Çünki yeni güncəlləmə haqqında bir ev də gəlibdi. O evə də baxacağam hələ. Amma bu maşını drifti bilmirəm. Mən eləmədim yeni güncəlləməyə dedim deyə. Valla bu maşını biraz zəifdir, bilmirsən nədir? Sonsan baxa bura çırpba, o dəqiqə də buraxır şərəməz hələ. Abi niyə buraxdırsan? Niyə buraxdırsan ki mənə bunu? Buraxdırma, nə ola buraxdırma?
5000-dən çox eləyəndə və bana o qədər pul verdi, daha bu dəfə də nəsə vermir deyəsən. Bax 1000 puan da almalıyam, bax 1000 puan da almalıyam. Min puana çatdım, amma əsasında alırıq ayında. Və mən bir dənə baxım görüm burada polis maşını var hava limanında. Olmasa artıq bitirirəm, yəni mən də artıq getməliyəm. Sağki güncəlləməyə gözləyək. Onu çəkəcəm nətər olsa mən. Yoxdur və burada bitiririk dostlar. Bəli, yeni maşınımızı aldıq. Yaxında taksini eləyəcəm. Ardından da yeni güncəlləməsində çəkəsi yox. Məndən bu gün bu qədər. Sağ olun, salamat qalın. Görüşənədək.